Ne güzeldir ki, şəxsi online mağazamız var. Hal-hazırda Aydana lazım olanı daxil oldu. Mənim koduma və istədiyini buradan seçir. Online atlet aksiyası deməkdir ki, çox endirimli məhsulları buradan sifariş edirik. Ekonomiya da edirik. Aydan hələ də seçir. Aydan qaytar dala. Orada bir dənə bu masaj aləti bu dəqiqə ən populyar. Möhtəşəm, bəki bunu alaq. Bax, burada qiymətə baxın. 6.29. Aydan vur səbətə. Çünki mən qeydiyyatda olduğum üçün səbətə vurduqda. Baxın, dəyişən qiyməti. 4.84. Buna görə gəlin qeydiyyatdan geçin. Siz də ekonomi edin. Baxın, 3 manat 46 qəpik bu keyfiyyətdə duş geli. Siz hal-hazırda marketlərdən alarsınız uzağı 8 manatı. Davam. Aydan konfesiyonda. Aydan mənim kimdir. Səbəti doldurur, doldurur. Maması kimi alışveriş gelir. Doldurur səbəti. Çünki bu məhsullar iştahlandırır insanı, iştahlandırır.